Əziz bala, özünü təqdim elə. Ramazan Ola Suzan. Ramazan Ola Suzan, lap gözəl. Yaxşı oxuduğuna görə Çağdaş Redaksiyası tərəfindən sənə jurnal təqdim olunur. Uğurların bol olsun, nailiyyətin bol olsun. Buradan bizim vasitəmizlə öz müəllimələrinə, valideynlərinə nə təşəkkür etmək istəyirsən? Onlara təşəkkür etmək istəyirəm, çünki onlar olmasaydı belə oxuya bilməzdim. Onlar olmasaydı bu nəticəyə gəlib çıxa bilməzdin, oxuya bilməzdin. İnşallah uğurların bol olsun, nailiyyətlərin bol olsun. Gələn veriləşlərə edək. Çox sağ ol.